Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi yağışlı və sərt hava şəraiti ilə əlaqədar vətəndaşlara müraciət edib. Sürücülərdən xahiş edib ki, su gölməçələrinin olduğu yerlərdə ehtiyatlı olsunlar. Sürət həddini doğru seçsinlər. Bəs Bakı yollarında hal-hazırda vəziyyət necədir? Kanal 13 çəkiliş qrupu yollardakı son vəziyyəti öyrənmək üçün piyada və sürücülər arasında sorğu keçirib. Heç belə deyək də, vezilərinə də olmur, keçirlər üçün başım bulaşır, heç belə yəni nəzakətsiz, hörmətsizlik edirlər. Dayanmırlar qədər? Dayanmırlar, dayanıb bir diqqətsiz olduğunu desə və ya üzr istəsə, yəni keçmək olar da, insan da fikirli olar. Halbuki heç belə deyək, vezilərinə də olmur. Hələlərini müraciət edəmək istəyirəm ki, yəni maşınlar biraz asus düşsünlər. Yəni yol kənarından gedəndə, yəni ki, insanlara baxmalıdırlar. Burada yəni şəxslər var, onlara ehtiram eləməlidirlər, yəni hörmət yanaşı. Ona görə biraz xahiş olunur ki, yəni biraz yavaş düşsünlər məhzəncə. Bir də ki, solun yerlərdən daha çox az keçmələrini tövsiyə edirəm yəni. Sürücüdür, tam olaraq yola baxa bilmir. Üstündən keçir, suyun üstündən keçir və su sıçrayır bizim üstündə. Biz də təbii olaraq maske sürdüyümüz üçün. Maske sürməsək belə səkidən gedən piyadaların üstünə də su sıçrayır. Yəni bu sürücünün məsuliyyətində deyil hardasa. Çünki sürücü tələskən ola bilər, yola baxa bilər. Yəni sürücü harada su var deyə ora baxmağa hardasa məcbur deyil. Amma kanalizasiya sisteminin düzgün olmadığına görə, yəni bu sular qalır yolda. Kanalizasiya sistemi düzgün olsa, sular çəkilər, yəni yol təmiz olar. Məsələn, şəhərin mərkəz yerlərində müəyyən yerlər var ki, hə, yaxşıdır ora. Orada məsələn su qalmır yolda. Amma ara məhəllələrin çoxsudur, məsələn mikrorayonlardır, Yasamalın özüdür, Nərmanovun özüdür, məsələn hazırda Nərmanovdayıq. Nərmanovda məsələn müəyyən bir Teymur Əliyev küçəsindən başqa demək olar ki, bütün yollar sudur. Yəni Gəncliyin özüdür. Yəni bunlar hamısı problemdir. Siz başınızı batırır deyir, soyuqda donurur, maske sürürük. Allah yardımcınız olsun qardaş. Çox sağ ol qardaş. Allahın da olsun qaqa, belə ürəyimdə söyləm də onları. Yəni, çünki düz eləmir. Bəzə düz eləmirlər, çünki hamı keçir də yoldan. Bir də görsən, mənim üstümə də gəlir yoldan keçir, qalxır su üstümə zatmalar. Yəni, bu hal yaşamışsınız da, başlığı gəlir bu hal. O sürücü sizə prava verən, nə bilim, yə. Qaqa, sürü düzəlməlisiniz. Gəlibdir, mənim də başıma gəlibdi. Amma, şoför çox üzr istəyirdi məndən, mən də başa düşmüşəm elə. Olur, amma yəni, bildirmək lazımdır ki, sürətlə gedməsinlər də. Yəni, ən azından yavaş geçsələr bəlkə belə olmaz. İradım odur ki, yavaş sürsünlər, yəni insanlara nəzərə alsınlar da yoldan keçənləri. İradımız budur ki, yəni diqqətli olsunlar. Yəni görürlərsə əgər qarşılarında su çalaları var, oradan keçərkən sürətlərini azaltsınlar. Yəni bu insanlar xəstələnə bilər, başqaları dərsə gedənlər var, dərsə gecikirlər. Yəni problem nə baş buna yəni. Yəni həmin sürücülərə sözümüz budur ki, diqqətli olsunlar, biz də anlasınlar, belə deyək.